الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد صلى الله عليه والتيب الطاهرين ولعنة الله على دائم أجمع من أهلنا إلى يوم الدين. أما بعد، قال الله تبارك وتعالى في كتابه الكريم: بسم الله الرحمن الرحيم. إنك لعلى خلق عظيم. صدق الله العلي العظيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. أوصيكم عباد الله ونفسي بتقوى الله. Allahın salamı, rəhməti, bərəkəti hər birinizin üzərinə olsun inşallah. Sizə və özümə ilahi nemət olan təqvanı tövsiyə edirəm. Allah Taala bizləri təqvallardan qərar versin. Allah Taala bu rəhmət, məğfirət, mübarək cümə gününü hamımıza mübarək eləsin. Bu cümə günündə bir araya gəldiyimiz kimi Allah Taala qiyamətin günündə də bizləri Kövsər hovuzunun yanında Peyğəmbər Əhl-i Beyti ilə bir aya gətirsin inşallah. İnşallah bugün edəcəyimiz ibadətləri, itaatləri, duaları, qılacağımız namazı, edəcəyimiz möizəni Allah Taala öz dərgahında ali dərəcədə qəbul eyləsin. Xəstələrimiz var, mərizələrimiz var, iltiması dua istəyirlər. Allah Taala onlara da şifayı təcil inayət eyləsin. Allah Taala şəhidlərimizin məqamını uca edib, onları Peyğəmbər Əhl-i Beyti ilə qonşu qərar versin inşallah. Dəyərli cüməyə gələn əziz müsəlman bacı qardaşlar, Allah bu günümüzü, ki bu günlər İslam təqvimində mübarək, bərəkətli günlərdir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin mövlud günləridir. Ümumiyyətlə, bu gün bir neçə cəhətdən mübarək gündür. Bir günümüz cümə günüdür. Rəhmət dolu bir gündür, bərəkət dolu bir gündür, dualar qəbul olunan gündür. İkinci isə bugünkü cüməmiz, inşallah ki artıq neçə gündür bilirsiniz, bir çox yerlərdə müsəlmanlar aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimizin mövlud günlərini qeyd edirlər. O nöqtəyi nəzərdən də bir daha bu gün mübarəkdir. Allah bunu bizə mübarək eyləsin. Və növbəti bir mühüm məsələ Peyğəmbərin mövludu ilə bağlı hər il bugün çox ehtiyac duyduğumuz, ehtiyac olduğumuz vəhdət məsələsidir, birlik məsələsidir. Peyğəmbər Rəsulxuda sallallahu əleyhi və aləhi və səlləmin mövlud günü artıq demək olar ki, müsəlmanlar içərisində bir vəhdət, birlik dəyərinə çevrilib, bayramına çevrilib. Allah Taala bizim vəhdətimizi, birliyimizi daimi əbədi eləsin inşallah. Bilirsiniz ki, bugün həm də antiterror şəhidlərində şəhid olmuş şəhidlərin anım günləridir. Artıq demək olar ki, bu günlərdə, yəni sentyabrın 19-u, 20-si günlərində Azərbaycan öz ərazi bütövlüyünü tam təmin elədiyi Xankəndinin, Xocalının qisası alındı və ölkəmiz, xalqımız, millətimiz üçün, vətənimiz üçün, dövlətimiz üçün də böyük əzəmətli bir gündür. Şəhidlərin qanı, canı bahasına o antiterror əməliyyatlarında nəticəsində ərazimizin bütövlüyümüzü biz əldə elədik. Xocalı və Xocalı kimi Xankəndi digər rayonların düşmən tapdağından alınması, bizim bayrağımızın orada ucalması, məscidlərimizdə artıq azan səsi gəlir. Sentyabrın 20-si artıq bu ildən etibarən ölkə rəhbəri tərəfindən bugün dövlət suverenliyi günü kimi qeyd olunur. Bir də həm də o nöqtəyi nəzərdən bu cümə bayrama düşdü. Allah bütün bu bayramları bizim üçün mübarək eyləsin inşallah. Bizim birinci Qarabağ müharibəsində şəhid olmuş bir şəhidimiz məsciddədir. İndi biz onu dəfnə aparacağıq. Ona görə ola bilər cümə xütbəsini qısa edeyim. Çünki
İndi də elə bir antiterror şəhidi olan Asimin il dönümü idi. Oradan gəlirik, şəhidlər xiyabandan gəlirik. Yəni tədbirlər bir qədər üst-üstə düşüb. Axşam da Allah nəsib eləsin. Maşallah. İndi ikinci xütbəmdə yenə elan edəcəm. Hamınız Peyğəmbərimizin mövluduna dəvətlisiniz. Və hamıdan da xahiş olunur. Kimin ki Peyğəmbərə məhəbbəti, sevgisi, eşqi varsa, gəlsin mövludda iştirak eləsin. Ömründə bir dəfə Peyğəmbərin mövludu sənə nəsib olur. Keçən il bizlə olanlardan çoxu görürsən ki, dünyasını dəyişib. Qismətdir, gəlin, iştirak edin, maddi iştirak edin, mənəvi iştirak edin, fiziki iştirak edin, amma orada payınız olsun. İnşallah hamınız dəvətlisiniz, inşallah. Bizim Sumqayıtımızdan da antiterror əməliyyatında 4 şəhidimiz vardı ki, Allah Taala o şəhidlərimizi də rəhmət eləsin, ruhlarına Peyğəmbər, Ali Peyğəmbərə sələvat hədiyə edək inşallah. Peyğəmbər Rəsuluxuda dünyaya gələndə hansı hadisələr baş verdi? Bəşər tarixində çoxlu insanlar olublar, özlərini müxtəlif peşələrdə hansısa bir sahəni fəth ediblər. Bir xalq üçün, bir millət üçün bir qəhrəmana çeviriblər. Mən həmişə İmam Hüseyin əleyhissalamın şəhadət günlərində, şəhidləri yad edəndə, Aşura günündə bunu qeyd edirəm ki, Peyğəmbərlər, imamlar, digər fatihlərdən, qəhrəmanlardan ona görə fərqlidir ki, onların hər bir işi Allaha görə idi. Onlar Allahın seçilmiş varlıqları idi. Və aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimiz, Peyğəmbərlərin sonuncusu və seçilmiş idi. Mustafa adı ilə məşhurdur, ləqəbi ilə məşhurdur. Peyğəmbər dünyaya gəldiyi gün, yəni sıradan bir insan deyil, onun dünyaya gəldiyi gün baş verən bir neçə hadisə vardı ki, onlardan biri Kəsra böyük bir saray idi, neçə-neçə sütunu vardı, neçə illərdir o sarayı tikmişlər. Həzrət Rəsulullah dünyaya gələndə o Kəsra sarayı dağılır. Sütunları hamısı yerə tökülür. Səva gölü vardı, deyirlər, çox məşhur gölüdür. Həmən gecə, Rəbiyyəl əvvəl ayının 12-si, 17-si deyirlər, o gecə o həmən o göl quruyur. Peyğəmbər Rəsulullah da dünyaya gələndə. Bu hadisələr hamısı tarixi hadisələrdir, tarixdə var və farsların atəşgahı var idi. O atəşgah da həmən günü onun atəşi sönür. Yəni Peyğəmbərin dünyaya gəlməsi ilə bu bir neçə hadisə baş verir və Peyğəmbərin dünyaya gəlməsi ən çox şeytanı, iblisi narahat edir. Və o hadisə günü görür ki, mələklər yer aləminə enirlər, istəyir o da ensin yer aləminə, amma o qədər deyir mələklər vardı, onu yer aləminə qoymadılar. Həmən günü geçsin Peyğəmbər Rəsulullahın mövlunu görsün, ya dərk eləsin. Bu tarix kitabında mənə rast gəldi, bunları istədim sizlə bölüşüm. Biz şükürlər olsun ki, bugün namaz qılarkən, azan verərkən, iqamə deyərkən, iki namazın arasında, namazın özündə Allah Rəsulü sallallahu əleyhi və səlləmi yad etməmiş, biz namazımızı başlaya bilmirik, azanımız tam deyil, namazımız tam deyil, zikirlərimiz tam deyil. Və İmam Hüseyin əleyhissalam şəhadətindən sonra İmam Zeynəl Abidin əleyhissalam, xanım Zeynəb salamlı əlihə, Yezid məl onun sarayında olanda İmam Zeynəl Abidin əleyhissalam danışmağa izin istədi, Yezid məlun danışmağa izin verməyəndə dedilər ki, bu əsirdir, gəlib, xəstə, özü də zəifdir, bu nə danışacaq, nə narahatsan, ver qoy danışsın. Həzrət İmam Zeynəl Abidin əleyhissalam orada söhbət edir, söhbət edir, söhbət edə-edə, danışa-danışa ətrafdakılar hamı imamın nuruna, danışığına, nitkinə cəlb olunurlar. Yezid başlayır narahat olmağa və deyir, azanı verin. Azan verilir, Əşhədü ən la ilahə illallah və gəlib Peyğəmbərimizin adına çatanda dedi, bu azanda adı çəkilən şəxs Muhammed. Allahümme salli ala Muhammed və aləhi.
kimin babasıdır, kimin cəddidir? O azanda Peyğəmbərin adının yaşanması. Namazda təşəhhüddə deyirik və əşhədü ənnə Muhammədən abduhu və rəsulu. Bax, bunlar qorxmayın. Peyğəmbərin adı gələndə qorxmayın. Mən elə çalışıram, az deyim ki, yəni sizin fikriniz dağılmasın. Peyğəmbər zamanında sələvat edin inşallah. Bizim ibadətimizdən çox bəlkə də bu salavatlar bizim əlimizdən tutacaq qiyamətin günündə. Çünki ibadətlərimiz o qədər tez-tez, naqis, belə deyək, para-para, parakəndə qılırıq ki, inşallah ki, hədis varımızda birinin iki rikət namazı qəbul olsa, elə bil, bütün günahları bağışlanır. Namazı qılıb, namazı qorumaq çox çətin bir işdir. Salavat belə bir nemətdir ki, Allah Taala onu bizlərə nəsib edib, Peyğəmbər ümmətinə nəsib edib və şükürlər olsun ki, biz bugün Peyğəmbərin ümmətiyik. Və bizim ən böyük imtiyazımız, ən böyük belə Allah yanında məqamımız Allahın bizə verdiyi bir nemətdir ki, lütfdir ki, bizim qəlbimizdə, içimizdə, fitrətimizdə, damarımızda, ürəyimizdə, ruhumuzda Peyğəmbər və Əhl-i Beytinə məhəbbət var. Çox toxunmuşam bu məsələ. Bir var bir insanı görəsən, onu sevəsən, onu məhəbbət bəsləyəsən. Bir də var fitrən, ruhən, içdən, mənən bir insanı görmədən onu sevəsən, ona aşıq olasan, onun üçün hər bir şey edəsən. Bax, biz şükürlər olsun ki, Peyğəmbər Rəsulü Xudana olan sevgimiz, məhəbbətimiz bizdə fitridir, ruhudur, mənəvidir, kamil şəkildədir. Allah Taala bu məhəbbəti qəlbimizdə daimi eləsin inşallah. Allah dünya və axirət bizi Peyğəmbər və Əhl-i Beytindən ayrı salmasın inşallah. Muhammed, Ali Muhammedə sələvat edir inşallah. Bismillahirrahmanirrahim. İnna ataynaka al-kawthar fasalli li rabbika wanhar inna shaniyaka wal abtar. Sadaqallahu al-azim. Peyğəmbər Rəsul Xuda sallallahu əleyhi və sallam dedi ki, elə bir varlıqdır ki, 124 min peyğəmbər əvvəlincisi Adəm əleyhissalamdırsa, sonuncusu Xatəmül Ənbiya Muhammed Əl-Mustafa sallallahu aleyhi ve sellemdir. Dinlər bugün var yer aləmində, insanlar inanırlar, yəhudilik dini, xristiyanlıq dini, bütpərəsti, atəşpərəsti və s. və ilaxır. Yer aləminin Allah yanında, Quran yanında din olan sonuncu din İslamdır. Allah Quran-ı Kerimdə nə buyurur? Allah yanında din İslamdır. Sonuncu dini bizə çatdıran kimdir? Sonuncu Peyğəmbərimiz Muhammed Əl-Mustafa sallallahu aleyhi ve sellem. Kitablar var, səmavi kitablar, Tövrat, Zabur, İncil, səhifələr var. Sonuncu Quran-ı Kerimdir. Bu Qur'an-ı Kerim kimə nazil olmuşdur? Sonuncu Peyğəmbər, Əşrəfül Ənbiya, aləmlərə rəhmət olan Muhammed Mustafa sallallahu aleyhi ve sellem. Məsumları deyirik, 14 məsum. İlki də, sonu da Muhammed adındadır. Allah məsum. İmamlarımız 12 imamın ilki Əlidir, sonuncu adı biz ki Mehdi deyirik, Muhammeddir inşallah. Beş kimsənə deyirik, Peyğəmbərin adını Əli, Həsən, Hüseyn, Fatimə, Zəhra, Sələmləri. Bu imamların nənəsi kimdir, anası kimdir? Xanım Fatimə Zəhra salamları. Xanım Zəhra salamları, yəni atası kimdir? Sonuncu Peyğəmbərimiz, aləmlərə rəhmət olan Muhammed Əl-Mustafa sallallahu aleyhi ve sellem. Peyğəmbər
Rəsulü Xuda o qədər deyirəm böyük bir varlıqdır ki, şəxsiyyətdir ki, hər il, hər gün, hər ay, hər vaxt, hər zaman, hər yerdə siz onun haqqında eşitsəz, ola bilər təkrar eşidəsiz, o insan haqqında danışılanda, danışanın kimliyindən asılı olmayaraq, insan, o qarşı tərəf, dinləyən tərəf ondan doymaq bilmir. Çünki ruhun Peyğəmbər Rəsulü Xuda haqqında danışılan sözə ehtiyacı var. Həzrət Rəsulullah kimdir? Bir mübarək hədis var. Bunu da neçə dəfələrlə danışmışıq. Həzrət buyurur ki, Allahı mən və Əlidən başqa kimsə tanımadı. Məni Allah və Əlidən başqa kimsə haqqına tanımadı. Ya Əli, səni də Allah və məndən başqa kimsə haqqına tanımadı. Baxın, görün, Peyğəmbər Rəsulü Xuda necə bir şəxsiyyətdir ki, onu kim tanıyır? Onu Allah tanıyır, onu Əli tanıyır, onu imamlar tanıyır, onu məsumlar tanıyır. Həzrət Rəsulullah, baxın, belə bir əzəmətli, bərəkətli, şərəfli, rəhmət dolu, rəuf olan bir peyğəmbərdir. Allah Taala Qur'an-ı Kərimdə bizə bir yerdə peyğəmbəri bəşir tanıtdırır, müjdə verən. Qur'an-ı Kərimdə müxtəlif surələrdə, müxtəlif ayələrdə onun adını və onun kimliyini, onun əzəmətini, onun əxlaqını, onun rəhmətini bizə çatdırır. Adı o qədər böyük addır ki, o qədər əzəmətli bir addır ki, biz indi şükür Allah uşaqlarımıza Peyğəmbərin adını rahat qoya bilirik. Yadınıza gələr, Sovet dönəmində o adı tam qoya bilmirdilər. Qısardılırdılar, kəsirdilər, hansısa formada, indi özü üzr, biraz rus dilinə qatırdılar, adı tam vermirdilər, qoya bilmirdilər. Amma bugün şükür Allaha, bu ad o qədər bərəkətli addır ki, hədislərdə var ki, hər evdə bu ad olarsa, Allah o evə öz rəhmətini, bərəkətini göndərər. Hətta hədisimiz vardı ki, valideyn borcu nədir? Valideynin övlad boyunda borcu nədir? O dünyaya gələndə sağ qulağına azan oxuya, sol qulağına iqamə oxuya, onu dua edə və sonra ona gözəl ad qoya. İndi danışmışam mi? Bir nisbət, indi uşaqlar qoymurlar, da elə babalar, nənələr ad qoysunlar, özləri qoyurlar adı. Və ona gözəl ad qoya, sonra onu gözəl tərbiyə edə, ona gözəl elm öyrədə, Qur'an öyrədə. İmam Cəfər Sadiq əleyhissalamın bir yaxın dostu bir müddət görür ki, gəlmir. Bir neçə gün görür ki, bu dostu gəlmir, görsəmir və bir müddətdən sonra onu görür. Soruşur ki, sən neçə vaxtı görsənmirdin, haradaydın? Deyir ki, bəs oğlum dünyaya gəlib, ona görə görsənmirdin. Deyir, oğlun adını nə qoymuşsan? Deyir, Muhammed. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, övladlarınıza Peyğəmbər adını çox qoyun. Əgər evdə 3 və yaxud daha çox övlad varsa, oğul övladı varsa, ən azı birinin adını, Peyğəmbərin adını qoyun. Mən yadımdadır, dua kitablarında oxumuşdum, yadıma gəlir. Deyir ki, övladı olmayan və yaxud oğul övladı olmayan, o niyyət eləsə ki, Allah mənə bir oğul nəsib eləsə, adını Peyğəmbərin adını qoyaram, Allah da ona oğul övladı nəsib edər. Bu, dua kitablarında sınaqdan keçmiş bir duadır. O da İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, övladlarınıza Peyğəmbər adı qoyun, Peyğəmbərin adında xeyir, bərəkət vardır. Və Peyğəmbərin adları ilə bərabər künyələri var, ləqəbləri var. Ən məşhur künyəsi nədir? Əbülqasim. Ərəblərin adətidir də, bilirsiniz də, bir insanı çağıranda öz adı ilə çağırmazlar. Onun övladına nisbət verib onu çağırarlar. Məsələn, əgər birinin övladı Həsəndirsə, o kişinin adı əgər Arifdirsə, onu Arif çağırmazlar. Deyərlər Əbülhəsən, Əbülhüseyn və hər hansı bir övlad kimsə soruşarlar. Evə girəndə birinci uşağın adını soruşarlar ki, evdəki uşağın adı nədir? Ataya o şəkildə müraciət edirlər. Həzrət Rəsulullahın da ən məşhur künyəsi Əbülqasimdir.
Qasim sözü bilirsiniz də bölən mənasındadır. Hissələrə bölən, paylayan mənasındadır, bölüşən mənasındadır. Bir elə oğlun adı Qasim olur, ona görə deyirlər. Bir mənada odur ki, Həzrət Rəsulullah bölüşür də hər bir şey, paylayır də hər bir şey. Onlardan biri Rəsul idi, Mustafa idi, Nəbi idi, Əmin idi. Əmin adını neçə dəfə toxunmuşuq. Peyğəmbərlikdən öncə Həzrət Rəsulullah hələ peyğəmbərliyə məbus olmamış, Quran nazil olmamış, heç bir şəxs peyğəmbərin əmanətə xəyanət etdiyini, vədə xilaf çıxdığını və yaxud yalan danışdığını görməmişdi. Ona görə Həzrət bilirsiniz də İslamın ilk illərində yalnız 3 nəfər ona iman gətirir. Ondan bir yerdə olur. Həzrət Əli əleyhissalam, Xədicə-i Kübra və Həzrət Rəsulullah 3 nəfərlə başladı peyğəmbər Rəsulxuda. Və o deyəndə ki, bu Əbu Qüveys dağını görürsüz, bunun arxasında birdən desən bir ordu var, bizə hücum eləmək istəyir. İnanarsınız? Hamı bir ağızdan dedi ki, bəli, inanarıq, biz səndə yalan görməmişik. Dedi ki, mən deyirəm ki, şəhadət verirəm Allahdan başqa, Allah yoxdur, mən də onun rəsuluyam. Orada olan insanlar ki, peyğəmbəri əmin bilirdilər, düz danışan bilirdilər, əhdə vəfa olan bir insan bilirdilər, dedilər ki, bunları qəbul edirik, amma sənin peyğəmbərliyi qəbul eləmirik. Məqsədim budur ki, Peyğəmbər Rəsulxudanın o mübarək künyələrindən biri Əmin idi, biri Siddiq idi, Həbibullah idi. Siddiq nədir? Doğru danışan, düz danışan. Allahın ən sevdiyi yer üzərində, bəşər içərisində ən çox sevdiyi varlıq idi Həzrət Rəsulullah, Həbibullah idi. Hətta mən baxdım kitabda Xəlilullah adı var, Səfiyullah adı var. Bütün bu künyələr Peyğəmbər Rəsulxudaya da şamil olur. Sözümün əvvəlində xütbənin birinci xütbədə qeyd elədim. Adəmdən xatəmə. Xatəmil ənbiyadır. Baxın, xatəm. Peyğəmbər Rəsulxuda bir çox mübahisəli, şübhəli məqamlara son qoydu. Çünki bilirsiniz, bu gün də var da, kimisi deyir mənə kitab nazil olub, kimisi deyir mən din gəlib, kimisi deyir mənə vəhi gəlib, kimisi deyir mənə ilham gəlib, kimisi deyir mən imamam, kimisi deyir mənəm peyğəmbər. Bu gün də belə insanlar var. O dövrdə də vardı. Dinimiz, Quranımız, peyğəmbərimiz. Peyğəmbər peyğəmbərliyə məbus olmaqla bütün bu mövzulara, bu suallara son qoydu. Dedi, axırıncı din, sonuncu kitab, sonuncu peyğəmbər. Bundan sonra din gəlməyəcək, bundan sonra kitab gəlməyəcək, bundan sonra peyğəmbər gəlməyəcək. Və bugün görürsünüz dinə qarşı, İslam dininə qarşı, Qurana qarşı, peyğəmbərə qarşı nə qədər kənar qüvvələr hücum edirlər. Onların bütün çabaları, bütün çalışdıqları boşa çıxır. Çünki din də Allah tərəfindən gəlib, Peyğəmbər də və Quran-ı kitabdakı, səmavi kitabımızda. Və dedi ki, Peyğəmbərin künyələrindən biri də Bəşir idi. Bəşir müjdə verəndir. Allah Quran-ı kərimdə ayələrdə görsədir, mən onları qeyd eləmişdim, vaxtlardır deyə inşallah axşam nəsib olsa ayələri sizin nəzər diqqətinizə çatdıraram. Rəhmətun lil aləmin, aləmlərə rəhmətdir, aləmlərə. Bir nəfərə yox, iki nəfərə yox. Nə görürsünüz aləmdə, yerdə, göydə, canlı, cansız? Hamısına rəhmətdir. Əbu İbrahim, Əbul Ümmə, Əbul Dürrətin, Əbul Reyhanətin, Əbul Sibtin, Əbul Tahir, Əbul Məsakin, Əbul Nur. Bütün bunlar Peyğəmbər Rəsulxudaya aid olanlardır. Əbu İbrahim, İbrahimin atası, İbrahim adında oğlu olub. Əbul Ümmə bütün ümmətin atasıdır. Peyğəmbər Rəsulxuda toxunmuşuq bu məsələdə. Bioloji ola bilər ki, sonuncu Peyğəmbərdir. Amma Allah Taala Peyğəmbər Rəsulxudanın və Əhl-i Beytin beş kimsənənin nurunu ilk olaraq yaradıb. Əbu Dürrətin, Həsən və Hüseynin atası. Əbu Reyhanətin, Həsən və Hüseynin atası. Yəni, Əbu Tahir yenə də Peyğəmbər Rəsulxudanın Abdullah adında oğlu, bəzən dilər Tahir, bəzən dilər Təyyib olub, onun atası. Əbul Məsakin, miskinlərin, yetimlərin atası olub Peyğəmbər Rəsulxudan.
Və Peyğəmbər Rəsulxuda hər bir halda hər bir insanın atası olubdur. Peyğəmbər Rəsulxuda elə bir şəxsiyyət olubdur ki, elə bir varlıq olubdur ki, onun haqqında Qur'an-ı Kerimdə ayələr ki var, inşallah Allah nəsib eləsin, Şam namazından sonra Mövlud günü sizin üçün deyəcək. Mən xütbəmin əvvəlində ayə ki oxudum, İnnəkə lə alə xulqin əzim. Onun haqqında nazil olan ən məşhur ayələrdən biridir, ən çox istifadə etdiyimiz ayələrdir. O, Peyğəmbər Rəsulü Xudanın əxlaqi kimliyini ortaya qoyur. Elə bir əxlaqlı varlıq idi ki, şəxsiyyət idi ki, dua idi ki, baxırıq, bu insan ümmət üçün, bizlər üçün, insanlıq üçün hər bir şeyini fəda etdi. Və Peyğəmbərin peyğəmbərliyinin böyüklüyü, əzəməti bir də onda idi ki, Peyğəmbər Rəsulü Xuda fədakar idi. Fədakarlıq elə bir nemətdir ki, o şəhadət kimi Allahın sevib seçdiyi bəndələrə nəsib olar. Peyğəmbərlik kimi Allahın sevib seçdiyi bəndələrə nəsib olar fədakarlıq. Peyğəmbər Rəsulü Xuda tək müsəlmanlara qarşı deyildi, tək namaz qılanlara qarşı deyil, tək ərəbə qarşı deyil. O hamıya qarşı rəuf idi, rəhim idi, rəhimli idi, mehriban idi, hamıya qarşı fərqi yox idi. Ən çox istifadə elədiyimiz iki hədisi nəzər diqqətinizə çatdırım, inşallah ki, xütbəmi tamamlayayım. Birincisi, keçən cümə qeyd elədim Həzrət Rəsulullah müharibədə əsirləri ki tutardılar, gətirlərdir Həzrət Rəsulullahın yanına. Bu əsirlərin çoxu görərdin, başqa din mənsubu olardı, yaxud ərəb olmazdı, başqa dil mənsubu olardı. Həzrət Rəsulullah onlarla soruşmazdı. O soruşardı, onların içində, o əsirlərin içində oxuyub yazmağı bacaran var. Əgər bir nəfər belə oxuyub yazmağı bacaran var idisə, hətta namaz qılan olmasa belə, ərəb olmasa belə, müsəlman olmasa belə, onu azad edirdi bu şərtlə ki, yazmağı bacarmayan, oxumağı bacarmayan insanlara yazmaq, oxumaq öyrətsin. Peyğəmbər Rəsulü Xudanın bizim üçün qoyduğu ana xəttidir, əxlaqi bir xəttidir. Baxırıq, Peyğəmbər Rəsulü Xuda yolla gedir, bir yəhudi qadın onun yoluna zibil tökür, şüşə tökür, müəyyən çirkin işlər tökür ki, hər dəfə Peyğəmbəri narahat edir. Həzrət bir dəfə ona qarşı səsini uzatmadı, bir söz demədi, etiraz eləmədi. Yanındakılar deyirlər ki, Allahın Rəsulü, qoy gedə onun cəzasını verək. Onu cəzalandıraq. Həzrət buyurdu ki, işimiz olmasın onunla. Və bir müddət sonra görür ki, yolunda bu hadisələr daha baş vermir, soruşur, maraqlanır. Deyir ki, Allahın Rəsulü, bu bir yəhudi qadın idi, ağır xəstədir. Həzrət buyurur ki, bazarlıq eləyə, gedə deyə. Deyir ki, Allahın Rəsulü, o sənə bu qədər yoluva əzab, əziyyət, çətinliklər, sıxıntılar yaradırdı. Deyir, gedə onun yanına. Və onun qapısını döyəndə deyirlər ki, deyir, kimdir? Deyir, bəs Allahın Rəsuludur. Həzrət Rəsulullahdır gələn, qorxur ki, birdən Peyğəmbər Rəsulü Xuda ona nəyisə ağır bir söz deyər. Həzrət gəlir, onu ziyarət edir, dua edir və oradan gedir. O qadın ondan sonra bəzi tarix kitablarına yazıblar ki, hətta deyirlər ki, İslamı belə qəbullədi. Bunu nədən bilirəm? Peyğəmbər Rəsulü Xuda dövründə bir yəhudi cavan oğlan müsəlmanlara yazmaq, oxumaq öyrədirdi. Və bir gün görürlər ki, bu daha dərsə gəlmir, dərs öyrətməyə gəlmir. Həzrətə deyirlər, Həzrət soruşur, maraqlanır, deyirlər ki, Allahın Rəsulü ağır xəstədir. Həzrət buyurur ki, gedək onun yanına. Həzrət gedir onun yanına, siz təsəvvür edin, Allahın sevib seçdiyi bir varlıq, Peyğəmbər, bütün, belə deyək, güc, qüvvət onun əlindədir. Deyə bilərdi bir nəfərə gedin, baxın onu, yoluxun onu, deyin ona, görün nə problemi var, özü şəxsən. Gedir, onu ziyarət edir, görür ağır xəstədir, onun üçün dua edir və ona deyir ki, sən bizim üçün çox iş görmüsən, istəyirəm mən də onun əvəzini verəm. Səndən xahiş edirəm ki, kəlmə-i şəhadətidir. Kəlmə-i şəhadətidir. Cavan canı ağrıyır, bədəni ağrıyır, Peyğəmbər Rəsulü Xuda dua edir, biraz ağrıları azalır, baxır valideynlərinə, atasına, anasına. Atadır, anadır, baxır, övladları can üstədir, bədəni ağrıyır. Deyir ki, könlün necə istəyirsə elə elə. Həmən cavan oğlan
kəlmə-i şəhadəti deyir, müsəlmanlığı qəbul edir, İslamı qəbul edir və dünyasını dəyişir. Elə həmən dünyasını dəyişir. Həzrət Rəsulullah valideynlərindən xahiş edir ki, ona toxunmayın, icazə verin, onun kəfənin, quslu, dəfnini özümüz edək. Və Peyğəmbər Rəsulullah, baxın, bir nəfər bir iş görmüşdürsə, bir yaxşılıq eləmişdirsə, fərq eləmir o kimdir. Bayaq deyim, dini kimliyi, milli kimliyi, irqi kimliyi. Yəni, Peyğəmbər Rəsulullah üçün bunlar, bir insan faktoru varsa orada, Peyğəmbər Rəsulullah nəyi var isə o insana verməyə hazır idi. O bir məşhur hədis var, soruşmuşsunuz da, Peyğəmbər Rəsulullah ilə xanım Fatimə Zəhra salamun aleyhəm bir dialoqu var. Ümmət haqqında soruşur ki, qiyamətin günü biz səni harada görərik? Həzrət Rəsulullah buyurur, Behiştdə, Kövsər çayının kənarında, Behiştin qapısında, cənnətlə Behiştin arasında. Deyir, orada görməsək səni, orada görməsək səni, sonda Həzrət buyurur ki, cəhənnəmin qapısının qarşısına. Niyə olacaq Həzrət orada? Biz ümmət üçün, bax, biz ümmət üçün. Bizi o cəhənnəm odundan xilas etmək üçün özü ora kimi gələcək ki, bəni adəmi, biz insanları, ümməti xilas eləsin. Bu qədər bizə sevgisi var, məhəbbəti var. Hədislərdə Peyğəmbər Rəsulullahın ümməti olan sevgisinə baxanda insan dəhşətə gələ bilmir. Deyirsən, necə ola bilər bir insan, bir varlıq bunda ümmətə, insanlara qarşı bu qədər sevgi olsun. Biz, bayaq dedim, azanda, iqamədə, namazda Peyğəmbər Rəsulullahın adını tuturuq və özümüzü Peyğəmbər Rəsulullahın davamçısı bilirik. Biz nə qədər insanlara məhəbbət bəsləyə bilirik, nə qədər biri digərimizə məhəbbət bəsləyə bilirik, nə qədər insan olunur bu qədər kin, küdrət, paxıllıq, həsəd, təkəbürlük, yalan, xəyanət. Din bizə bunu deyir, bundan başqa heç bir şey demir. Bugün hər dəfə demişəm, sosial şəbəkədə görsən belə möcüzələr paylanır, Ərəbcə danışırsan, deyir, Azərbaycan dilindən başa düş. Azərbaycan dilində danışırsan, deyir, niyə Ərəbcə danışmamısan? Məqsəd Ərəbcə, Azərbaycanca danışmaq deyil. Bütün Quran ayələrini burada bugün çatdıraq sizə. Fatihə surəsindən, Bəqərə surəsindən, İxlas surəsinə kimi. Oxuyaq tərcümə edək, oxuyaq tərcümə edək. Bizə nə verəcək? Həmin Quranın da, Peyğəmbərin də insandan istədiyi odur ki, insan oğlu Allah səni xəlq edib, yaratdığı bir insana məhəbbət, sevgi, rəhmət göstərə bilərsən. Onun xidmətində dura bilərsən. Həzrət Musa əleyhissalam Allahla kəlmə kəsəndə Allah təala nə buyurur? Deyir, mən az idim, gəlib mənə yemək verdin mi? Susuz idim, mənə su verdin mi? Paltarım yox idi, gəlib mənə paltar aldın mı? Xəstə idim, gəldin mənə baş çəkdin mi? Ehtiyacım vardı, gəlib mənim ehtiyacımı ödədin mi? Həzrət Musa əleyhissalam çaşır qalır, deyə Pərvər gələr, sən yemək yeməzsən, su içməzsən, paltar geyməzsən, xəstə olmazsan, Allahu səməd, sən hər bir şeydən ehtiyacsızsan, sənin bir şeyə ehtiyacın olmaz ki. Allah təala nə buyurur? Bax, bu mesajı, bu fikri, bu dəyəri hər kəs öz beynində onu kodlaşdıra bilsə, o insan dünyanın ən xoşbəxt, dünya və ahirətin ən xoşbəxt insanıdır. Aza kömək eləmək, susuza kömək eləmək, libası olmayana, xəstəyə baş çəkmək, ehtiyaclı insanın ehtiyaclarını ödəmək. Bax, bu 5 məsələni diqqət nəzərinizdə saxlayın. İnanın ki, ruhunuz o qədər rahat olar. Siz bir acı doyduranda baxın, ruhunuz nə qədər rahat olur. Bir susuza su verəndə görün, ruhunuz nə qədər rahat olur. Bir geyimi olmayana, bir geyim alırsana, görürsən, sənin ruhun nə qədər rahat olur. Birinin ehtiyacı olur, ona pul verirsən. Onun ehtiyacını ödürsən, nə qədər rahatlaşırsan sən, o səni rahatlaşdıran nədir, içində olan o ruh. Bir xəstəyə ki, baş çəkirsən, ha, oradan çıxanda nə qədər rahatlaşırsan. Və Allah Teala da istəyir ki, insan bu xidmətləri edərkən rahatlıq istəyir öz bəndəsi üçün. Və Peyğəmbər Rəsulullah da bu örnəyi bizim üçün qoyub, imamlar bizim üçün bu örnəyi qoyub. Xanım Fatimə Zəhra, İmam Əli Əleyhissalam, İmam Həsən, İmam Hüseyin Əleyhissalam, ta 12-ci imama kimi. Qoyduqları xət budur. Bundan o yana xət yoxdur. Demişəm, o bir cümlədə dini necə ifadə eləmək olar? Sual verilər. Özvə rəva bilmədiyini başqasına rəva bilmə. Olmaz, insan oğlu Allah Taala bizi bu qədər şərəfləndirib, dəyərləndirib, bu qədər nemətlər bizə verib, başqa bir Allahın yaratdığına necə pislik edə bilər? Necə ona həsəd apara bilər? Necə ona paxıllıq edə bilər? Kin göstərə bilər? Təkəbbürlük edə bilər? Onu necə öldürə bilər?
canına necə qəsd edə bilər? Onu necə vura bilər, necə döyə bilər? Peyğəmbər Rəsulü Xudanın bizdən istədiyi, imamların bizdən istədiyi, ümumən Quranın, İslamın, Allahın bizdən istədiyi budur ki, insan kamil bir bəndə olsun. Allah istəyən bir bəndə olsun. Allaha and verə izzətinə, cəlalına, böyrünə xatir. Allah təala bizi özünün bəyənmiş bəndələrindən qərar versin inşallah. Axşam xahişim, təvəqqim axşamki tədbirlə bağlı. Maşallah, Allah ömrünüzə bərəkət versin. Mənim duam budur ki, Allah təala sizin sayınızı artıq eləsin. Mən burada moizə elədim, eləmədim, bir başqası gələcək. Amma bu məsciddə namaz qılan cavanların, aqsaqqalların, ibadət edənlərin sayını Allah təala 1000 artıq eləsin. Çünki xalqımızın, millətimizin, bugün ölkəmizin də, dövlətimizin də, vətənimizin də sizin kimi insanlara daha çox ehtiyacı var.